Kanalımıza müraciət edən Elşən Sultanov bildirir ki, 2014-cü ildə Access Bank'dan müqavilə əsasında 71 bin dollar kredit götürüb. Faizli ödeyəcəyi əlavə məbləğ isə 15 bin dollar olacaqmış. Lakin 2015-ci ildə baş verən devalvasiya səbəbiylə Access Bank'dan vətəndaşa ödənişlərinin manata çevriləcəyi bildirilib. 2015-ci ilin sonlarında bunun olmadığını görən vətəndaş buna görə bankı məhkəməyə verib və yalnız o zaman məlumatlanıb ki, ödəniş qrafiklərində dəyişiklik edilib və 3625 dollar olan aylıq ödənişləri 4036 dollara çevrilib. Elşən Sultanov iddia edir ki, Access Bank məhkəmələri aldadaraq qalib gəlib və onun evini dəyərinin 2 qatından daha ucuz qiymətə bankın adına keçirmək üçün çalışıb. Təfərrüatlar video reportajda. Bizim Access Bank'la 2014-cü ildə müqavilə bağlı pul götürmüşük. 71 bin dollar. İtirəcəyimiz məbləq 15 bin dollar olacaqdı. Amma lakin biz 2015-ci ildə devalvasiya vaxtında birinci devalvasiyada. Onlar bizə dedi ki, pulun hamısını ödəyin, biz sizin pulunuzu çevirəcəyik manata. Biz də ödənişlərimizi 3625 dollar müqavilə şərtlərinə uyğun olaraq ödəniş qrafikinə əsasən biz ödənişlərimizi edirdik. Bizim 2015-ci ilin sonunda təzədən devalvasiya olan vaxtı biz soruşduq. Bizim pul manata çevrildi, yoxsa yox. Onlar isə dedi ki, yox, çevrilmədi. Heç nəsə ödəmirsiniz ödəməyin. Sonradan biz öyrəndik ki, məhkəmə, biz onları verdik məhkəməyə ki, pulumuzu, dolları manata çevirsinlər. O vaxt, məhkəmə vaxtı biz öyrəndik ki, bizim ödəniş qrafiklərimizdə dəyişiklik olubdur. 3625 dollar olub 4036 dollar. Dövlət reyestrində isə 4031 dollar göstəriblər. Yəni 5 dollar da dövlətə çəkiblər. Biz aldatmaqdan başqa. Biz bunu mübahisələndirəndə birinci məhkəmə zamanı orada vəkilləri durdu, qalxdı, dedi ki, əgər müqavilədə qol yoxsa, demək bu müqavilə sayılmır. Yəni bu heç kağız parçasından başqa bir şey deyil. Amma biz ödəniş qrafikindən əlavə MKR-dən çıxarışlar çıxartmışıq dövlət reyestrindən. Orada 4031 dollar göstərir. Biz də dedik ki, əgər bu göz yoxdursa, biz necə dövlət reyestrindən keçib? Onlar da bizə bildirdi ki, məhkəmə, nəzarət palatasına şikayət edin. Nəzarət palatasına şikayət elədik. Biz məhkəmə zamanı biz nəzarət palatasına şikayət elədik. Nəzarət palatasından məktub ünvanlandı Access Bank ki, tərəflər arasında müraciət olmuş və tərəflər arasında yeni ödəniş qrafiki və yeni müqavilələr imzalanmışdı. Belə bir məktub göndərdilər Access Bank-dan. Biz bunu təqdim elədik məhkəməyə. Məhkəmə isə qərar verdi bankın xeyrinə və bizə də bildirdi ki, əgər imzalar bu saxtadırsa, əgər siz gedib imzatmamışsa, prokuraturaya şikayət eləyin. Biz də məhkəmənin dediyi kimi elədik. Prokuraturaya şikayət elədik. Həmin məktub əsasında, həmin sənəd əsasında. Ki, o sənədləri alaq, imzaları yoxlayaq. İmzaları biz yoxlamaq üçün Nəsimi rayon prokuraturası təqdimatı ilə Nəsimi rayon məhkəməsinin qərarı çıxdı ki, bizim sənədlər bankdan götürülsün və imzalar yoxlansın. Bu sənədi bank bizə vermədi. Sənədi bank bizə vermədi və əvəzinə məktub yazdı və orada göstərib ki, sözü gedən müştəri şifahi müraciət eləyib. Yəni birinci məktubda yazıb ki, yazılı məktub müraciət eləyib. Amma indi yazır ki, şifahi müraciət eləyib. Şifahi müraciət eləyib. Və biz onun ödəniş qrafiklərində yeni layihə hazırlanmışıq və çağırmışıq gəlsin banka qol çəksin. Və o gəlməyib. Amma ödənişlərin etdiyinə görə o qol çəkmiş kimi sayılır. Yəni müqavilə təsdiqin tapmış sayılır. Amma birinci məhkəmədə deyirdilər ki, bu müqavilə təsdiqin tapmayıb. Yəni əgər qol yoxdursa. Yəni birinci hakimi elə aldatdılar, ikinci hakimi də belə aldadılar. Prokuratura ilə polisi də beləncini aldadılar. Deməyim ondadır ki, bu bank istəsəydi, bu pulu indiyə kimi bizdən 15 dəfə alardı. Amma bunların niyyəti başqadır. Bunlar pulun yarısını alıb, yarısını da deyib ödəməyin ki, problem yaşayaq. Ki, dövlət nə vaxt dolları manata çevirə, o vaxtlarda sizin işi problem həll olunur. Amma problem də həll olunmaması üçün bizim evi yarı qiymətinə, yəni 150 minlik evi 60 min istəyirlər keçsinlər bankın adına, sonra oradan istəyirlər satsınlar, pul qazansınlar özlərinə. Sonra da plus, bizim üstümüzə pul yükləyirlər. Hamısında bunu eləyirlər məhkəmənin, dövlətin qurumlarının əleyhinə. Birinci məhkəmənin qərarında yazılıb ki, 2014-cü ilin müqaviləsinə əsasən, bağladıqları müqavilə əsasən, öhdəlikləri yerinə yetirmədikləri üçün bunlar uduzmuş sayılır. Amma orada qeyd olunmub ki, 2015-ci ildə bunların öhdəlikləri bank tərəfindən bir tərəfli olaraq şərt dəyişilibdir.
Bağladığımız uzun müddətli müqavilədə, zaminlik müqaviləsində, kreditlər razılaşması müqaviləsində, bütün müqavilələrin hamısında ayrılma hissəsi olan ödəniş qrafiki, yəni orada hamısı qeyd olunubdur və orada 4-ün 5-ində qeyd olunub ki, bu imzalanmış müqavilələrdə hər hansı bir dəyişiklik olsa və yaxud hər hansı bir, deyək ki, bir, yeni bir müqavilə yaransa, tərəflər arasında mütləq imza atılmalıdır. Və yaxud son göstərilən unvanlara məktublar getməlidir. Bizə nə məktub gəlib, nə SMS gəlib, nə biz imza atmışıq, nə də ki, imzanın xəbərimiz var. İmza atıblarsa özləri atıb. Çünki biz onlardan sənət tələb edirik, deyil, belə bir sənət var, özləri deyil, banca gedəndə. Amma bu yana gələndə məktub yazılır ki, elə bir sənət yoxdur. Çox güman ki, bizim əvəzimizi onlar imza atıbdır, onu da gizlədilər, saxta sənətdir, bəli. Yəni, heç bir dövlət qurumu da onlardan bu sənəti ala bilmir. Niyə ala bilmir? Bizdən gəlib icraçılar evi, ya pulu, ya maşını, bir şey o qoyanda ala bilirlər. Amma biz bunlardan tələb edirik ki, bu sənəti al gətir. Bunu bizdən ala bilmirlər. Niyə? Bizim evimizə icraçılar gəlməyibdir. Bank, deməli, bu karantinin ən sərt olan vaxtında, yanvara, dekabr ayının sonunda. Bu şeylərindən hərrasçılarla gedib saxta sənədlər üzərindən hərrac kəsdiblər. Hansı ki, həmin vaxtı dövlət qurumlarının heç biri işləmirdi. Evdən işə çıxmaq icazə yox idi. Yəni, həmin ərəfədə. SMS ilə də icazə yox idi, daha evdən işə çıxmaq. Həmin ərəfədə bunlar hərrac kəsdib öz aralarında. Hərrazın demək aqlarını gedib almışıq, hərrazın aqtında yazıb ki, 23 fevralda bizi dəvət edirlər, heç bir dəvətnamədə bizim evə gəlməyib. Sonradan aqda oxuduğumuz şeydir. Məhkəməyə vermişik, Nərmanov məhkəməsində. Bizi çağırmayıblar, amma deyirlər ki, gör ki, bizə unvanlayıblar məhdub. O məhdublar istəmişik, aqda istəmişik. Aqda nə yazılıbdır? Yox, aqda nə yazılıbdır? Aqda yazılıb ki, 23 fevralda, 23 dekabrda sizi hərraza dəvət edir, hərraz keçiriləcək. Aqda isə yazılıb ki, 21 dekabrda artıq hərrac olunubdur. Yəni, bizi çağırlar 23-ü, 21-i hərrac keçirilibdir. İkinci hərrac, yazılıb ki, 14-ü keçiriləcək. Amma aqda yazılıb ki, ayın 7-si artıq hərrac olunubdur. Hər dəfə hərrac keçirildikcə də 15%, 20% bunlar evin qiymətini sağır aşağı. Üçüncü hərrac isə, biz ora biz gedib xəbər tutandan sonra, işi məhkəməyə verəndən sonra, işi məhkəməyə verdiyimiz gün yenə hərrac keçirilibdir və 25% evin yenə qiyməti sağını başağı verilib banca, bancın yan xeyrinə. Biz bunu gedib deyirik ki, hərraca, bəs niyə siz bizə bildiriş eləmədən, evi gəlb yoxlanmadan, bizə demədən, etmədən siz beləncində bir hərrac keçirilir öz başınıza. Hərracın işçiləri bizə deyir ki, bancın vəkilləri bizə təzik göstərir. Bancın işçiləri, vəzifəli şəxsləri zəhvər bizə təzik göstərir. Mən bilmədim, bu bancın işçiləri bu karantin vaxtında, sət vaxtında bu hərraca necə təzik göstərə bilər? Yəni, hərracın işçisi də yalan deyir, o heç. Yəni, yəqin pul alab, ya rüşvət alab, ya nəsə orada indi bir xeyirləri var. Çünki orada onlara faiz ödənilir ev şeydən. 3000-dən neçə faizi onlara ödənilir. Yəqin xeyirlərinə qalmaq istəmirlər, onu da bizə elə yalan deyirlər. Amma həqiqətən də mən o sənətlərin, saxta sənətlərin hamısını hərraca təqdim eləyəndə orada işləyən qız mənə dedi ki, və spancın nümayəndəsi gəlmişdi vəkili. Və bizə dedi ki, bu hərraca tezləşdirin. Biz də onlara bildirdik ki, müştəri gəlmişdi, evin yası gəlmişdi, belə şikayət eləyirdi. O dedi ki, bilirəm, müdürünüzlə danışmışam, siz bu işi təsəllilləyin. Allaha çox şükür ki, məhkəmə Nərmanov məhkəməsi, ədalətli məhkəməmiz bu onların elədikləri hərəkətlərə göz yummadı və onların bütün verdikləri qərarları hamısını ləğv elədi. Alqı-satqı müqaviləsini və çıxarışdan adda dəyişilməsi hamısını ləğv elədi. Amma sonuçda onlar yenə də istədiklərindən əl çəkmir, yenə də bu işin davamını eləyəcəklər, onu heç kəsin şübhəsi olmasın. Bu Access Bank-ın bu saxta sənədləri, biz bunları biz bilmirik kimdən ala bilmir. Prokuraturaya deyirik, ala bilmir. Polisə deyirik, ala bilmir. Məhkəməyə deyirik, məhkəmə deyir ki, biz bu işə baxmırıq. Bu işə Azərbaycanda kim baxır? Onlarla vəsadət vermişik. Heç bir vəsadətimiz yazıb ki, təmin olunmayıbdır, amma işin içinə gedib baxırıq ki, vəsadət təmin olunubdur. Onların bütün sənədləri alınıbdır, amma nə tərə aformat ediblər, özləri bilmir heç. Yəni, adın qoyublar ki, 2014-cü ildə bunlar öhdəliklərin yerinə yetirməyib. Amma müəyyən etdiyim yerdə heç bir yerdə qeyd olmayıb ki, bunlar vəsadət veribdir,
Bunlar yeni saxta sənədlərin istənilməsi üçün vəsadət verilibdir. Ödənişlər dəyişilibdir, öhdəliklər dəyişilibdir. MKR-dən yeni sənədlər alıb çıxılıb gətiribdir. O haqda heç bir yerdə yazılmayıb. Nə ekspertizada, nə birinci məhkəmədə, nə apellyasiyada, nə də ali məhkəmədə. Heç birin qərarında müəyyən etdiyim yerdə yazılmayıb ki, bu adamlar belə bir sənədlər təqdim edibdir əlavə. Yəni biz də bunlara baxdıq, yəni fikrimizi bildirdik ya bildirmədik. Yəni onu heç birin qeyd eləmiblər. Ancaq qeyd eləyiblər ki, bunlar dolları manata çevirmək istəyir. 2015-ci ilin qərar, konstitusiyasının qərarına görə də biz dolları manata çevirə bilmirik. Və sizlərim, bu haqda yazıblar. Amma yazmayıblar ki, bu adamların öhdəlikləri dəyişilib, saxta sənədlər hazırlanılıb. Bu adam 3625 dolları ödəyə bilməyə, nətəri 4036 dolları ödəyə bilər. MKR-dən 4031 dollar çıxır. Niyə? Bu müştəridən sən 4036 dollar alırsan, çekləri də var. 900 dollar alırsan, 700 dollar alırsan, amma MKR-də 4031 dollar göstərsən. 5 dollar da dövlətə kələkərsən, müştərini də aldadırsan. Aidiyyəti qurumlarından mənim istəyim odur ki, çox-çox xahiş edirəm ki, bu işə bir aydınlıq gətirsinlər. Yəni bu bankın yazırlar ki, şifayı olubdur. Bir gün yazırlar ki, yazılı olub, öbür gün yazırlar şifayı olub. Şifayı heç nə olmur. Bunu hamı bilir. Yəni şifayı heç bir şey olmur. Şifayı heç kəsə heç kəsə pul vermir. Şifayı heç kəsə heç kəsə pul qaytarmır. Əgər elə bir şey şifayı bir şey vardısa, onda mən də gələk deyəm ki, mən bunlara 100 min dollar pul vermişəm şifayı. Ərzə yazam prokuraturaya. Deyim ki, mən bunlara 100 min dollar pul vermişəm. Xahiş edirəm bu pulu alın məndən mənə verin. Mənə qaytarın. Bunlar da məndən əlbəttə ki, deyəcək ki, hansı sənət üzərində vermişsən, bir sənətə qol çəkmişsən, ya sənə bir sənət veriblər bu pula görə. Mən də deyəcəm, yox, bu şifayı olubdur, yəni bizim aramızda. Yəni buna əgər onların şifayəsinə inanırsa, gəlin mən də şifayıma inanıb, mən də 100 min dollarımı alıb, onlardan qaytarırlar. Heç biri məşğul olmur. Məşğul olanmaq istəyənlər də var. Məşğul olanı da qoymurlar. Polis, araşdırma apardı, müstəntik. Müstəntik araşdırma apardı, müstəntik onlardan sənədləri almaq üzərə onlar elə bir məktub yazdı. Sonra nətəri oldu, olmadısa bilmirəm. Tabi, prokuratura dedi ki, yox, biz sizə heç bir köməkli elə bilmərik. Yəni polisi də qoymadılar işləməyə, prokuroru da qoymurlar işləməyə, heç azı qoymurlar işləməyə. Bizim birinci məhkəmədə mən qarşılıqlı iddia vermək istəyirdim. Hakim mənim qarşılıqlı iddiamı ləğv elədi ki, vaxtı ötmüşəm. İndi iddia qaldırmışam Yasamal rayon məhkəməsində zamini müqaviləsinin ləğvi üçün. Onlar da deyir ki, birinci məhkəmənin qərarı çıxıbdır, ona görə də ikinci belə məhkəmə ola bilməz. Amma elə bir şey yoxdur. Mənim çünki zaminli hüquqlarım pozulubdur. Mən nəyə qol çəkmişəmsə, mən ona cavabdehlik daşıyıram. Mən götürüb 4036 dollara qol çəkmişəm. Yazırlar ki, 4036 dollar, mənim öhdəliyim 4036 dollardır, yox. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.